Karantin şərtlərinin yumuşaldığı bölgələrdən biri də Şəki rayonudur. Şəki üzrə ilk yoluxma halı 31 may tarixində qeyd alındı ki, artıq bu vaxtdan sonra ailəvi yoluxmalar başlandı. Ailəvi yoluxmalarda isə say 50-yə yaxınlaşanda artıq Şəki rayonunda da sərtləşdirilmiş karantin rejimi tətbiq olundu. Yoluxmuş xəstələrin sayı 151 nəfərə çatmasına baxmayaraq, görülmüş tədbirlər nəticəsində yoluxma sayı kəskin azalmaqla yanaşı 80%-dən çox xəstə sağaldı. 21 nəfər isə izolyasiya şəraitində evdə müalicəsini davam etdirir. Operativ qərargahda şəhər icra hakimiyyətinin, şəhər nümayəndəliyinin, şəhər bələdiyyəsinin, gənclər idarəsinin, könüllülərin iştirakı ilə birgə mobil qruplar yaradıldı. Həmin mobil qruplar həm şəhər, həm rayon, həm qəsəbələrdə fəaliyyətə başladı. Maarifləndirmə işləri ilə məşğul oldular. Şəhərimizdə mütəmadi olaraq dezinfeksiya işlərinə start verildi. Əhali də öz razılığını bizə bildirir. Çünki biz bugünkü bu qələbəyə əhali ilə birgə nail olmuşuq. Onlara apardığımız maarifləndirmə işləri, onların bizə qulaq asmaları və hər birimizin bir-birimizə qarşı olan münasibət öz yüksək nəticəsini vermişdir. Sərt karantin rejiminə nəzarət edən Şəki rayon polis şöbəsinin və daxili qoşunların əməkdaşlarının köməyi ilə karantin tələblərinin təbliğatı ilə yanaşı qayda pozuntularına qarşı cəza tədbirləri həyata keçirilib. Rayonun giriş çıxışlarında polis postları quruldu. Eləcə də şəhərin mərkəzində və rayon daxilində polis əməkdaşları və daxili qoşunların hərbi qulluqçuları ilə birlikdə postlar quruldu və çölə çıxan, yəni icazəsiz olaraq yaşayış yerini tərk edən vətəndaşlar müəyyən olundu ki, onların barəsində də qanuna müvafiq tədbirlər görüldü. Qapalı məkanlarda, eləcə də bayır şəraitində qrup şəklində hərəkət edən ancaq tibbi maskadan istifadə etməyən şəxslər də polis şöbəsi əməkdaşlarının keçirdikləri reyd zamanı aşkar olunub. Onların da barəsində inzibati xətalar məcəlləsinin 211-ci maddəsi ilə protokol tərtib edilərək cərimələndilər. Rayon rəhbərliyindən bildirdilər ki, hələ də evə zəng kampaniyası aparılır. Hər gün 300 ailəyə zəng edilərək onlarla maarifləndirici söhbətlər edilir. Elə bunun nəticəsidir ki, son həftə ərzində rayonda heç bir yoluxma halı baş verməyib.